Allah'ım, yine de ben, yine de sizin de Ehmet Sultan'ınız yeniden görüşüze gelmişim. Gece çağı bu soyukta, balkonda size video çekmek kararına geldim. Yadıma düştü ki, yaxşı bir faydalı məsləhət də olum xanımlar ilə oturun. Bizim əsasən mənə bəylər bağırma xanımları üçündür. Ucuz və sərfəli. Mənə həmişə deyirlər ki, düzdür, son bir neçə günü tanala keçmişəm. Tanala yox, BB kremi. O da deyir, malım xarab olunca canım xarab olsun. Mən artıq illərdir tanal əsaslardan, BB kremdən filan yalnız tədbirdən tədbirə istifadə edirəm. Və məni görənlər deyir ki, necə olur üzlərin belə yaxşı qalır. Çünki mən üzümə qulluq edirəm. Üzdə çox da bahalı olmayan nələrlərsə. Məsəl üçün çox hər kəsin büdcəsinə uyğun. İndi sizə toniki, toneri, losyonu, bütün bunları əvəz edən ucuz İki vasitə deyəcəm. Biri apteklərdə, əczaxanalarda satılan, Azərbaycan əczaxanadır. Apteklərdə, əczaxanalarda satılan bu xlorgeksidin qiymət soruşmağı sevənlər, məhz blogerdən soruşmağı sevib, amma zəhmət çəkib aptekdən, satış məntəqələrindən soruşmağı sevməyənlər üçün dəqiq bilmirəm, 1 manat civarında olmalıdır. Bəlkə də aşağı, bəlkə də 5-10 qəpik yuxarı. Ya 5-10 qəpik aşağı, ya 5-10 qəpik yuxarı. Bu da haradasa 3.80 filan olacaq 4 manat civarında. Bütün kosmetik dükanlar haradan almaq olar? Əczaxanalardan. Haradan almaq olar? Kosmetik mağazalardan. Kosmetika dükanlarına. Məncə Adorda, Sabina'da filan yoxdur. Yəni belə normalda şəhərlərdə, rayonlarda, bölgələrdə harada olursunuzsa olun, kosmetika, parfümeri satılan mağazalarda belə gül suları olur. Məhz bu olmasın, başqa bir brend olsun, başqa bir firma olsun. Adətən türklərin olur gül suyu, hətta evdə gül suyu çəkə bilirsinizsə, özünüz daha yaxşı. Gül suyu və xlorgeksidin. Ən gözəl, həm losyonu əvəz edir, həm toneri əvəz edir, həm tonika əvəz edir, hamısını əvəz edir və dərinizi bomba edir. İnanın mənə, yəni mən öz təcrübəmə əsasən deyirəm. Çünki niyə? Çünki mən sizləri sevirəm və hər zaman sizə faydalı olmaq istəyirəm. Belə əzizlərim, məndən bu qədər. Hər zamanki kimi sizin rəhmin sultanınız sizin üçün maraqlı və faydalı nələrsə tapdı. Hətta tapdı deyəndə ki, öncə özündə tədbiq etdi, sonra sizə məsləhət gördüm. Sağ olun, xoçuqanınızlarım, sevirəm sizləri.